Xüsusi əməliyyat başlayandan Ukrayna Silahlı Qüvvələrinin ümumi itkiləri təxminən 500,000 hərbiçi təşkil edib. İTV-nin Moskva müxbiri xəbər verir ki, bu barədə Rusiya Müdafiə Naziri Sergey Şoygu bildirib. Onun sözlərinə görə bütün təmas xətti boyunca təşəbbüs Rusiya qoşunlarındadır və Ukrayna ordusu mövqələrindən sıxışdırılıb çıxarılır. Şoygu eyni zamanda Rusiya Federasiyasının sərhədləri yaxınlığında NATO qoşunları qruplaşmasının sayını açıqlayıb. Bildirib ki, Rusiya sərhədləri yaxınlığında NATO qoşunları qruplaşmasının sayı 33 min nəfərdir. Həmçinin Rusiya ilə sərhəddə NATO-nun 300-ə yaxın tank və 800-dən çox digər zirehli döyüş maşınının olduğunu da vurğulayıb.